Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Rəşad İlyasov şəxsi həyatı ilə gündəmə gəlib. Baku Vez xəbər verir ki, Üzədüz proqramının dünyasını dəyişən valideynlərindən danışan Rəşad anası Zərifə xanımın xəstəliyindən bəhs edib atam vəfat etməzdən əvvəl onun xəstəliyini bilirdi, lakin geri dönüş yox idi. Meylimə anama salmışdım. Ona dedim ki, sənin itkini çəkə bilmərəm. O da dedi, boş-boş danışma. Anam rəhmətə gedəndə çox cavan idim. Bax, mən necə dözdüm, sən də elə olacaqsan, dedi. Nənəmin 8 uşağı olub, anam müharibə dövrlərində yaşayıb. Çox çətin günlər görüb.